Xalq artisti Afaq Paşırqızı Qalmaqal yaşadığı və illərdir küslü olduğu mərhum Azərpaşa Nəmətov barədə paylaşım edib. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Olayı danışan sənətçi yaşadığı mübahisələrə görə peşman olmadığını bildirib. Azərpaşanı 1-5 ildir tanıyıram. Biz onunla möhkəm dost olmuşuq. Dostluğun hörmətini son günə qədər saxlamışıq. Mənim üçün bu gözlənilməz oldu. Çox mütəəssir olmuşam. Amma mənə bir təskinlik var ki, şəxsi Onbiziyamız üçün sözləşməmişdik. Aktyorların ümumi rifahının yaxşılaşması üçün belə bir təklif qaldırmışdım. Təsəvvürümə gətirməzdim ki, Azərpaşa qəfil dünyasını dəyişəcək. İnanmazdım ki, xəstəliyə qalib gələ bilməyəcək. Ölüm qarşısında əzmini qıracaq, amma deməli var. Hər halda səmimi insan olduğuma inanarsınız. Özüm istəməsəm mənə heç kim bu sözləri dedirdə bilməz. Heyfsəndiyim bir şey var. Uzaqdan da olsa bu yaxınlarda onu bir dəfə görəydim. Bizim zəmanənin dostluğu ilə indiki dostluğun çox fərqi var. Həmişə sənətçilərin arasında insanların rifahı üçün belə söhbətlər olub. Son ana qədər bir-birimizə hörmətsizlik etmədik. Təkrarlamız çıxışlar olmadı. Sənətçi sosial mediada Nəmətov barədə status yazan həmkarlarına isə bu məsləhəti verib. Heç bir peşmançılığım yoxdur. Necə ki təklifimi eşidib prezidentin maaşları qaldırdı, yenə də aktyorlara diqqət göstərəcəyini əminəm. Peşman deyiləm, umacağım yoxdur. Hansı hərəkət edəndə özümə güvənirəm. Paşqasından heçnə götmürəm. İctimai həyatda gördüyüm işləri müəyyən adamlar bilirlər. Heç vaxt belə müsahibələr verməmişəm. Bundan zövq alıram. Heç birindən narazi deyiləm. Hikmət həddindən ziyadə istedadlı oğlandır. Ona qarşı haqsızlıq olub, amma yenə dəyərdim ki, Hikmət balam elə status yazmazdı. Əgər mən halallıq verirəmsə, onlar da halallıq versinlər. Bu onların böyüklüyüdür. Allah rəhmət eləsin. Öz halallığımı verdim. Əminəm ki, hər şey yaxşı olacaq.